Salam dostlar, mən Brawl Ball kanalıma xoş gəldiniz. Bugün aşamalı oynamaq istəyirəm. Bir də aşamalıda nəyi necə eləmək lazımdır onu deyəcəm. Bildiyim qədərilə. Düzdür, məndən yaxşı oyunçular da var. Onlar heç. Amma yenə də mən də normal oyundan məncə. Yəni. Bildiyimi deyərəm, səhv dediyimi də ki, yəni şərhlərdə düzəldərsin. Yəni burada seçim önəmlidir. Birinci xəritəyə uyğun ban atmalısınız karakterə. Məsəl üçün belə deyim də. Sprout məsəl üçün banlanmalı karakterdir bu xəritəyə. Amma məsəl üçün mən bu xəritədə belə deyim də. Ana karakter. Mendy götürmək istəyirəm. Boş ver. Nəysə. Nəsə Mendy'nin antitip şeyi banlayacaqdım. Nəsə başa düşdünüz. Mənə məsələn Mendy oynadığım təqdirdə mənə mane ola biləcək bir karakterim. Məsəl üçün atım nə bilim Tara. Aksesuarın basır. Yəni bir şey eləyə bilmirsən də. Bilmirsən Taranı özün vurasan ya aksesuarını vurasan. Balaca itlərdir nədir? Şey. Nəysə, nəsə Supercell mənim yerimə nəsə banladı. Bilmirəm nə banladı, amma banladı. Bunlara icazə verməyək buradan şey götürməyə. Mavi ulduzu götürdü, köpək oğlan adam götürdü, nə icazə vermir. Aha, bilirdim, bax elə eləyəcək. Deyəcəydim ki, divarı qırdı. Bunu mən uzaqdan qəşəng. Köpək oğlan qıraya aldı. Ən zəhləm gedən karakterdir. İndi deyəcəksiniz ki, Brawl Ball aşamalı sezonu qurtarmağına az qalıb, sən hələ Elmas Ligindəsən. Oynamıram. Ümumiyyətlə oynamamağın səbəbi də odur ki, adamı dəli edir. Az qala, yəni telefonu qırasan aşamalının əlindən. Tutar bu onu. Tutar. Tutar. Tut. Yəni ye. Bildim. Tutacaqsan. O da elə bilirdi, mən ulti atsam. Pik atacaqdı görmə. Məsələn, 4400 ak. Mortis elə bilirəm burada biraz zəifdir. Mortis məsəl üçün elə bir karakterdir ki, belə deyim də, yaxşı oynayan üçün Brawl Stars'ın ən güclü karakteridir. Yəni ondan güclüsü yoxdur. Oynayamayan tulla getsin. Bunu alaram. Otun içinə girsəm bax. Şakıya bir dənə belə ulti atacağam. Mortis, hə Mortis qəşəng bir halda unutduq. Dediyim kimi Mortis biraz zəif oynadı. Nəysə bir oyunda ataq görək başımıza nə gəlir. Yüngül olaraq səs problemini də həll eləmişəm qardaşlar. Əvvəlki videolarımda yəni səsli video paylaşmırdım ki. Yəni öz videomda yəni öz səsimi başa düşmürdüm. Mən nə deyirəm. Amma yenə də indi yüngül var bir çəmin tapmışıq. Kasıb var bir dənə çəm tapmışıq. Hə, bu bura Mortis qəşəng gedər. Mortis banlamayacağım. Kenji'ni banla burada. Bura Cordelius seçeceğim mən. Cordelius mənim mələdən. İndi mən götürəcəm Mortis götürsəydim əgər. 1.000.000% yaxınçı qabağıma çıxacaqdı. Məsələn, Bull ya da Shelly. Götürmədim, çıxmayacaq amma. Edgar gəla, Baz gəla, Shelly. Məni piçərdilər Mortisdən. Cordelius'un bu aksesuarı mənə çox ləzzət edir. Bax, o məni görür, köpək oğlanım. Shelly, bomba oğlanı ulti atırdı, nə? Gedin qol atın. Bir dənə Edgar'ı siz öldürəmisiniz də. İkisi, üçünü də mən öldürdüm. Gələ bunu da ultimi atamadım. Hə, hə, hə. Köpək oğlan şeysi. Bunlar məsələsinin seçimləri çox pis eləyiblər. 3 dənə yaxın məsafəçi. Onun üstündə adı, o nə addır, a kişi? O Edgar'ın adını gördünüz. Yəni elə bir ad qoymaq olur ki. Ay, dedim girdi bu. Qabil modunu açacaqdım. Prime qabil. Bu Edgar bala, bu nə addır? Sən nə yaşayırsan ki? Aa, şey də bir də deyim, addan söhbət düşmüşsə, məsəl üçün mənim kanalım adı Brawl Ball'dır, amma Oynadığım hesabda hesabımın adı məsəl üçün Cahid Yekov, da belə deyim. Hesab mənim deyil, mənim dostumun hesabıdır. Mənim öz hesabımı oğurlayıblar. İndi də nə bilim, axot yoxdur, gəl sıfırdan hesab qur. Qoyma, qoyma. Ha, indi ondan almışam. Xəbəri yoxdur. Mən məsəl onun hesabından YouTube-a video düzəldirəm falan filan. Xəbəri yoxdur. Məsəl üçün xəttinə də dəyər deyə mən kanalın adı ki, hesabımın adını dəyişmirəm. Brawlaz qoymuram. Oyuna girmirdi, almışam. Oynayıram da, yəni pis bir şey yoxdur burada. Şopa olan şeysin amma. Yıldız şeydir özü. Qaqaş çoxdanın oyuncusudur. Qardaşımı bırax. Şöyle sən də bura gəl. Nə baş verdi orada bilmirəm. Qəşəng. Melodi. Melodi ümumiyyətlə şirin karakterdir. Adama ləzzət eləyir. Deyəsən Mingülvari Melodi bacararsan sən onu. Qəşəng udduq, udduq, udduq. Həm emoji ataq dəli olsunlar. Yıldız oyuncu oldun. Qəşəng. Gəlin bir də sandıq açaq. Nə deyirsiz? Şey, bu heç, bunu heç saymıram. Köpək oğlan adamlar onu ses sat vermir. Bu nədir? Ömür billah istifadə eləməyəcəm bir şey. Gəlin açaq. Öz bəxtimi açmıram, sizin bəxtinizi açıram. Təxmin edin görək nə çıxacaq. Məncə keçən səfər söz deyim, yəni bunu açdım, 2 dənə efsanəvi karakter verdim. Kenji'dən, nə idi o alov vuranın adı? Nəysə, videonu uzatmayaq. Ember, hə, Kenji'dən Ember çıxmışdı. Qəşəng bir yıldız gücü versin, karakter zat istəmirəm. Oğlan, oğlan. Esat vermir. Köpək oğlan süperseli. Burada nə var? Bu nədir? İstəmirəm, bura bizə lazım deyil. Bura nə götürmək? Bura yenə Cordelius götürmək istəyirəm. Burası aksesuarını dəyişirəm Cordelius'un. Mənə burada siz nə dəli eləyir? Konkret. Bu meymun var ha bu. Şıkı. Bunu banlamaq lazımdır. Nifrət edirəm ondan. Bunu götürəcəm, amma aksesuarını dəyişəcəm. Sonra bura nə götürmək olar? Məsəl üçün bura bu da qəşəng gedər. Barley qəşəng gedər bura. Nita götürdü, məncə pis seçim deyil Nita. Mən nə önərsin hə? Çox yox. Seçdiniz? Sənin mən. Köpək oğlum adamsan. Məcburum bunu seçsəm. Başqa nə seç? Nə seçə bilərdim ki, başqa hissə? Alçaqlar. Cordelius. Görüm nətər oynayacaq bu Cordelius'u. Cordelius deyil, hə. Gedin biriniz o tərəfə. Bunlar armuddular, nədirlər? Xuy o qorudu oranı. Xuy bunlar qorudu. Əslində mən burada durmalı idim. Prosta mən bu ikisindən ətər. Gülmə, köpək oğlu, gülmə. Al, al, al. Ay bunu zorlayacaq. Get, gəlmə. Gəlmə üstümə. Oğraş, gəlmə, yer oyna. Sən bir poxa yaramısan onsuz. Köpək oğlu adam. Ora. Köpək oğlu adam nə tərəfdən? Anita. Nə tərəfdir vəziyyətə? Qalboy. Ay, dirədi mənim. Aha, Timo vuranmadı mən sənə. Oy bu soxum yerə. Sən mənə nətər vuranmadın orada. Aha, ay yenə zorlayır bunları. Oh, tək atdı mənə. Udarıq, uduzarıq. Udarıq, uduzarıq. Qoymayın, qoymayın o uğraşlar ora gəlmə. Gel, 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 gel. Qoyma, qoyma, qoyma. Aa, udaq da nə olar, udaq. Buranı tutum gələnməsin. Ayı zorlu olar orada. Yaşa, oldu. Normal oyun keçdi. Nita halal olsun, amma bununla başqa söz demək istəmirəm. Video biraz elə bil yüngül var, uzun olub. Könül istəyir bir oyunda oynayaq, amma telefon biraz problem yaradacaq da, nə bilim. Yaddaşda yer az olduğuna görə. Nəsə o video uzun olmasın. Yaxşı uşaqlar, özünüzə yaxşı baxın. Var olun ki, mənim videoma baxdınız. Əgər bəyəndinizsə like ata bilərsiniz. Əgər ürəyi istəyirsə abunə də ola bilərsiniz. Sağ olun, var olun. Görüşmək ümidi ilə.